Azercell-dən korporativ nömrələrə məsul şəxslər üçün rəqəmsal idarə etməni daha da asanlaşdıran bir tətbiq. Azercell Business. Şirkət nömrələrinizi mərkəzləşdirilmiş sistem əsasında idarə etmək artıq öz əlinizdədir. Korporativ nömrələrə bir hesabdan nəzarət edin. Onları qruplaşdırın, filtr və axtarış imkanlarından yararlanın. Pul köçürmələrinizi və balansınızı istədiyiniz zaman kontrol edin. Zəruri xidmətləri sadəcə bir toxunuşla aktivləşdirin. Həmçinin ödənişləri sürətli və təhlükəsiz şəkildə həyata keçirin. Korporativ dəstək xidməti isə günün istənilən saatında xidmətinizdədir. Azercell Business tətbiqi və yenilənmiş web səhifə. Rahatlığınız üçün istifadə edin.